Mövzumuz müasir dillə desək həyat tərzidir. Həyat tərzi insanın rəftar və davranışının məcmuası sayıla bilər. Buna müəyyən mənada davranışın ədəbləri də demək olar, rəftarın ədəbləri də demək olar. Bu bəhsi bu gün başlayırıq və Hücurat surəsi əsasında, Hücurat surəsinin təfsiri əsasında bu mövzunu inkişaf etdirəcəyik. Biz mənəvi təkamüldən daha çox danışırıq. Mənəvi təkamül üçün əqidə və əxlaqdan danışırıq. Amma etiraf edək ki, rəftar və ədəbə az diqqət edirik, az əhəmiyyət veririk. Biz çıxışlarımızda zahiri ədəbi çox tənqid edirik. Deyirik ki, əsas zahir deyil, əsas batindir, əsas ruhdur, mənəviyyatdır. Bu bir mənada düz sözdür, əsas batindir, əsas mənəviyyatdır. Bu söz o zaman düz olur ki, insanlar zahiri davranışlarının arxasında batinlərinin çirkinliyini gizlədirlər. Onda bəli, zahiri tənqid eləmək olar. Və yaxud da zahiri islah etməklə insanlar kifayətlənirlər. Yəni, vicdanlarını bununla sakit edirlər, bir sıra etiket qaydalarına riayət edirlər, ya bunun arxasında eybəcər şəxsiyyətlərini, çirkinliklərini gizlədirlər və yaxud da zahirlərini düzəltməklə qanı olurlar, kifayətlənirlər. Bu halda zahir haqda danışmaq yersizdir və biz belə zahiri islah eləməyi tənqid etmişik və düz də etmişik. Bu şəkildə olarsa bəli. Amma insan daxilini islah eləmək üçün zahirini düzəltməkdən başlasa, ədəbdən başlasa, bu artıq başqa məsələdir. Bu nəinki yaxşıdır, əksinə zəruridir. Biz mənəviyyat bəhanəsi ilə əsas daxildir, əsas batindir deməklə zahiri ədəbi çox zaman unuduruq. Elə bu dindar cəmiyyəyə, mömin insanlara da aiddir, aid məsələdir. Bu ciddi səhvdir, köklü səhvlərdən biridir. Biz qərbi tənqid edirik. Qərbi tənqid edirik bu baxımdan bəzən də haqlı tənqid edirik. Deyirik ki, məsələn, zahiri ədəb qaydaları, yalançı təbəssüm filan bunu tənqid edirik. Amma bu o demək deyil ki, biz dindarıqsa batinə fikir verib zahiri inkar etməliyik, zahirə önəm verməməliyik. Rəftarın gözəlliyi çox önəmli məsələdir. Zahiri ədəb çox önəmli məsələdir. Xüsusilə də günümüzdə, hər zamanda xüsusilə də günümüzdə çox vacib məsələdir. Tənqid etdiyimiz bayağı qərb dəyərlərindən danışıram, bayağı qərb dəyərləri insanları daha çox zahirlə cəzb eləyir özünə. İnsanlar, gənclər onların fəlsəfəsini oxuyub mənimsəmir. Onların həyat tərzinin gözəlliyini görür. Həyat tərzi gözəl təqdim olunur və bəzən arxasında önəmli bir şey yoxdur və yaxud da dəyərsiz bir şeylər zahiri gözəlliklə insanları cəzb edir. Bizim məqsədimiz zahirimizi düzəldib kimisə ovlamaq deyil. Bizim məqsədimiz sözün müsbət mənasında zahiri ədəblə, zahiri gözəlliyi göstərməklə insanları cəzb edib batini gözəlliklərə yönəltməkdir. Bu, çox prinsipial məsələdir. Bəlkə mən mövzunun adını deyəndə çoxuna elə gələ bilər ki, zahiri etiket, ədəb, davranış bu qədər də önəmli məsələ deyil. Biz o qədər irfanın dərin qatlarından danışmağa, maraqlanmağa çalışırıq, bu mövzuları araşdırırıq, əxlaq, mənəviyyat. Bu məsələlər yadımızdan çıxır və ciddi səhvə yol vermiş oluruq. Ciddi səhvə yol vermiş oluruq. Düşünürəm ki, bugün bu mövzudakı biz açmaq istəyirik və mənə elə gəlir ki, bu uzun davam edəcək, çünki bir surənin təfsiridir. Bəlkə aylarla, inşallah, qismət olsa, biz bu mövzu ətrafında danışacaq. Bizim rəftarımızın, ədəb ərkanımızın, bizim imanımıza, mənəviyyatımıza, təfəkkürümüzə təsiri var. Bunu izah edəcəyik. Bizim təfəkkürümüzə hətta, daxilimizə zahiri davranışımızın təsiri var. Peyğəmbər niyə buyurur? 7 yaşdan uşağı namaza vadar edin. Bu, belə deyək, tərbiyə konsepsiyası da İslamın bir neçə müddəası var. Biri də 7 yaşdan uşağın namaz qılması. Uşağın təfəkkürü formalaşmayıb, namazın önəmini bilmir. Heç başa düşmür namaz nədir. Amma İslam deyir rəftardan başda. Rəftardan başda, rəftarı onu gələcəkdə onun düşüncəsinə müsbət təsir qoyacaq. Bu namaz Allaha ibadət hökmündən daha çox bir ədəb qaydasıdır. İnsanın davranışını qəlbə salmaq üçündür 7 yaşdan.
ibadətdən söhbət gedirsə. Çox adam başa düşmürdü, 7 yaşlı uşaq heç Allah tanımır, yəni şey mənasında, təfəkkürlə. Sadəcə fitri bir yönəliş ola bilər, yönəlmə ola bilər Allaha. Bunun namazın burada nə mənası? Burada namaz zahiri rəftarın islahı rolunu oynayır. Allaha mənəvi mənada ibadət rolunu oynamır. 7 yaşdan sonra hədislərdə var, ədəb öyrədin uşaqlara. Görürsünüz ki, insan həyata qədəm qoyanda birinci davranış ədəbindən başlanır. Demir ona əqidə öyrədin, demir ona əhkam öyrədin, deyir ədəb öyrədin. Bu ədəb gələcəkdə onun düşüncəsinə, mənəviyyatına təsir qoyacaq, imanına təsir qoyacaq. Bəzi valideynlər deyir ki, uşaqlarımız dinə maraq göstərmir. Bu o demək deyil ki, onun uşağı imansızdır. Bu odur ki, valideyn ədəb öyrətməyib uşağa. Rəftarından başlamayıb, rəftarının islahından. Bu da gəlir nəticədə onun dini dəyərləri mənimsəməsində çətinlik yaradır. Biz səhv tərbiyə eləyirik. Mən bunu çox demişəm. Ailə haqqında da yenicə bitirmişik mövzunu. Deyə üstündə dayanmaq istəmirəm. Biz elə bilirik dini tərbiyə uşaqlara imamların adını öyrətməkdir, məscidə aparmaqdır, məsələn dini paltar geyindirməkdir və yaxud bu qəbildən olan işlər. Dini tərbiyə rəftarın ədəblərindən başlayır. Və bunu da əsaslandıracaq. Söhbət o axsaqqal nəsihətindən getmir. Hərçənd ki, axsaqqallarımızın dəyərli nəsihətləri var. Mən istəyirəm mənim söhbətimi belə deyək, ədəb möcüzəsi kimi bəsit şəkildə qavramayasınız ki, yəqin ki, qavramayacaqsınız. Məncə bu söhbətin əsnasında görəcəksiniz ki, ədəb bizim düşündüyümüzdən daha dərin bir mövzudur, daha köklü bir mövzudur. Yəni, hansısa bir nəsihət kitabının bəyan elədiyi həqiqətləri çatdırmaq istəmirik. Rəftarın önəmi çoxdur, həddindən artıq çoxdur. Bizim rəftarımız bizim şəxsiyyətimizə, düşüncə və imanımıza təsir qoyur. Biz hansı paltar geyinirik, haçan yatırıq, nə zaman dururuq? Bizim həyat tərzimiz var, gündəlik həyat tərzimiz. O bizim əxlaqımıza, mənəviyyatımıza, düşüncəmizə təsir göstərir. Bizim bir insan kimi formalaşmağımıza təsir göstərir. Adi insanın sağlam həyat tərzi yaşaması onun mənəviyyatına təsir göstərir. Yəni biz elə həmişə deyirik, o zahirə fikir vermə. Bəli, zahirin arxasında gizlənir çoxları. Zahiri bəziyib batində eybəcərliklərini gizlədir. Onda deyirik, zahirə aldanma. Yoxsa zahir batini düzəltmək üçündürsə, batinlə həmahəngliyi təşkil edəcəksə, zahir bir sıra məqamlarda batindən daha önəmli olur hətta. Bəzi cəhətlərdən yanaşsaq məsələyə, bəzi yönlən baxsaq. Biz həmişə düşünürük ki, rəftar iman və düşüncənin məhsuludur. Amma bunu da düşünməliyik ki, rəftar həm də iman və düşüncəni formalaşdıran amildir. Biz deyirik ki, insanın düşüncə və imanı onun rəftarında özünü göstərir. Bu, haqlı sözdür. Amma bu münasibət qarşılıqlıdır. Rəftar da həm də iman və düşüncəyə təsir göstərir. Bu təsir qarşılıqlı təsirdir. Biz daha çox iman və irfandan danışırıq məsciddərimizdə. Əxlaq və mənəviyyatdan danışırıq, amma elementar davranış qaydalarını unuduruq. Xüsusilə də mənim gənc nəslimizdə, mən gənc nəslilə çox hörmətlə yanaşıram, hamı da bunu bilir və nikbinəm. Mən düşünürəm ki, mən gəncləri bir mənalı tənqid edən insanlardan deyiləm, indi özümü daha qocaların sırasına aid eləsəm əgər, gənclər barədə çox nikbinəm, Azərbaycan gəncliyi haqqında mənim müsbətdir fikirlərim. Yəni, mən ümidliyəm və bir sıra cəhətlərdən də bizim nəsli qabaqlayır. Mən bunu tərif üçün demirəm. Amma mənim şəxsən bir insan kimi tutduğum iradlardan biri budur ki, bəzi zahiri, xüsusilə din inanclı insanların içində də mən görürəm, zahiri müəyyən ədəb, ərkan qaydalarına, davranış gözəlliyinə az fikir verilir, az önəm verilir. Daha çox mənəviyyata diqqət olunur ki, amma bunsuz mənəviyyat ola bilməz. Bir insan məscidə gəlir, məsələn, birinci dəfə. Hələ o ayağını məscidə qoyanda, hələ burada nə danışılacaq, nədən danışılacaq, nə keyfiyyətdə söhbət olacaq. Ondan önəmlisi, məscidin özünün ədəbidir. Gələn insanların geyimidir, səliqəsidir, səhmanıdır, mədəniyyətidir, ədəb ərkanıdır. Bu çox önəmli məsələdir. Gəlib görsün ki, məsələn, xütbə zamanı dayanıb siqaret çəkirlər ki, doğrudan da çəkirlər bu məsciddə. Mənə də xəbər gəlir çatır ki, xütbə zamanı dayanıb siqaret çəkib söhbət edirlər. Bu, heç bir çərçivəyə sığan bir əməl deyil. Ki, insan cümə namazına gələ, xütbədə bayırda, bayır elə bil ki, məsciddə oturmuşsan bir saat. Yəni, burada oturanlar təsəvvür edin, hərə bir dənə siqaret yandırsın, çəksin. O, eyni bir şeydir. Yəni, bir insan bir saat, saat yarım bu şəkildə özünü apara bilmirsə,
onun orada danışılan sözün ne önemi? Ne kadar da görmüşəm ki, irad tutublar ki, gəlirsən, görürsən ki, məsələn, böyük bilinmir, kiçik bilinmir, ədəb, ərkan, etiket, mədəniyyət, danışıq, gözəlliyi, davranış gözəlliyi görünmür. Onda önəmli deyil burada nə danışacaqlar. Sən burada ha irfandan danış, cəmaat deyir ki, bu küçədən, bayırdan, məscidin təmizliyindən, insanların səliqə səhmanından, ədəb, ərkanından başlanır, dinə insanlar daxil olur, bunu görür. Cəzb olunur. Əgər bu tələblərə cavab vermirsə, elementar mədəniyyət göstərilə bilmirsə, orada nə danışılmasından asılı olmayaraq insanlar önəm verməyəcək. Və gəlib birinci gördüyünə ehtiram bəsləyir, gördüyünə münasibət qurur insanlar. Gördüyü çox önəmli məsələdir. Zahir olduqca vacib məsələdir. Və mənəvi hazırlıq da əməlin gözəlliyi nəticəsində olur. Ona görə tərbiyə də ədəbdən başlanır. Bir ölkənin ola bilər köklü mədəniyyəti olsun, amma onun küçəsi bayrı, səliqə, səhmanı, insanların gülərüzlüyü, ünsiyyəti, mədəniyyəti daha çox cəzb eləyir. İnsanların hamısı gedib mütaliə eləmir ki, bu xalqın mədəniyyəti, tarixi nə olub. Tarixə keçid, mədəniyyətə keçid zahirdən başlanır. Və zahir o qədər önəmlidir günümüzdə xüsusilə. Çox önəmli məsələdir. Və mən bir daha deyirəm, çoxları gedib qərb fəlsəfəsi mütaliə eləməyib. Zahirə baxır, görür ki, gözəlliyi göstərə bilir. Və o artıq kifayət edir ki, o həyat tərzini mənimsəsin. Filmlərin də missiyası çox subudur. Bəzən hansısa bir tərzdə salam verməyi elə təqdim edirlər, elə təbliğ edirlər ki, başlayırıq onları təqlid eləməyə. Bu təqlidçilik nədən yaranır? Zahiri gözəlliklə cəzb eləməkdən. Hücurat surəsi o surələrdəndir ki, ədəb və davranış gözəlliyinə çox önəm verir. Hücurat surəsi, mən deyərdim ki, bir mənada adını ədəb surəsi də qoymaq olar. Yəni, ədəb o mənada ki, mahiyyətinə uyğundur ədəb mövzusu. Ədəb və davranışa çox önəm verir. Bu surə haqqında bir sıra hədislər var. Ki, bundan ikisini qeyd eləmək istəyirəm ki, kim Hücurat surəsini gecə və ya gündüz, yəni 24 saat ərzində bir dəfə, 24 saat ərzində bir dəfə oxusa, Peyğəmbərin zəvvarlarından sayılar. Heç Bəqiyə getməsə belə, Mədiniyə getməsə belə. Allah onu Peyğəmbərin zəvvarı kimi yazar, qəbul eləyər. Çünki bunun əvvəlində Peyğəmbərə qarşı ədəbdən danışılır. İndi mən o ayələrə işarə edəcəm. Başqa hədisdə buyurulur ki, kim Hücurat surəsini oxusa, insanların sayından, yeryüzündə yaşayan insanların sayından 10 dəfə artıq savab yazılar ona. Cəmi 18 ayədir, mən yadımda qalan. Baxarıq, evdə də baxa bilərsiniz. Hücurat surəsi deyəsən 18-19 ayədir. Və başdan ayağa ədəb və əxlaq haqqında danışır. İnsanın rəftarının gözəlliyi haqqında danışır möminin, iman əhlinin. Və möminin rəftarı, insanın rəftarı onun məktəbinin gözəlliyini çatdırır. Ona görə bizim günümüzdə təbliğata çox önəm verilir, kütləvi təbliğata. Kitabdan çox təbliğat cəzb edir insanları, zahir cəzb edir insanları. Bizim əsərlərimizdə təəssüf ki, bizim marifçilərin də əsərində təəssüflər olsun ki, dindarlıq, cəhalət, tərbiyəsizliyi, mədəniyyətsizliyi ilə bərabər təqdim olunur. Mən razıyam tənqid olunsun. Amma ki, bir stereotip formalaşırsa dindar haqqında, danışanda deyə bilər ki, belə dindar var, bəli var, kifayət qədərdir, bəli kifayət qədərdir. Amma mənası bu deyil ki, biz dindar obrazı deyəndə bunu təqdim edək. Biz alternativ də təqdim edə bilərik. Müasir dövrdə də buna ehtiyac var. Həm əsərlərimizdə, filmlərimizdə, ərsən ki, bizim dini məzmunda hansısa bir filmlərimiz ancaq namazın təbliğinə yönəlib. Mən ümumiyyətlə burada haşiyə olaraq bunu deyirəm ki, məsələn, bizim dini sahədə mən istəyərdim bunu dinləsinlər, şeir yazanlar, məddahlar, hamısına aid olmasa da bir çoxuna mən buna aid edirəm, bəsit şəkildə. Din təbliğat tribunasına çevirməsinlər gərək sənət. Məsələn, biz dostlarla da oturub danışanda çox dürük, ədəbiyyat məcaziliyi sevir, biraz qeyri-konkret olmalıdır. Bilirsiniz, məsələn, ədəbiyyat şeir belə deməlidir ki, məsələn, ay insanlar gəlin namaz qılaq, ibadət eləyək, imam zaman zuhur eləsin filan. Şeirin missiyası bu deyil, bunu minbərlərdən deyirlər. Şeir estetik zövqü formalaşdırmalıdır. Şeir daha çox dolaylıq, məcaziliyi sevir. Amma bilirsən ki, görürük ki, bu şeirlərə, məsələn, rəğbət azdır, amma başqa şeirdə ki, məsələn, namaz qılmasan, cəhənnəmə gedəcəksən deyəndə deyirlər, əhsən, Allah filan kəsdən razı olsun, yaxşı təbliğat apardı. Mən incəsənətin missiyasını biraz fərqli görürəm. İncəsənət hansısa dəyərləri insanlara yeritmək üçün yox, sadəcə gözəlliyi nümayiş elətdirmək və dəyərlərə
gözəlliyi vasitəsilə insanları dəvət etməkdir, əgər dəyərlərə dəvət etməkdirsə. Yəni bu biraz fərqli mövzudur, ciddi araşdırmaların mövzusudur və bu istiqamətdə də bizim axsaqlıqlarımız çoxdur, həddindən artıq çoxdur. Bizim zövqümüz səhv formalaşdırılır, formalaşır, dini xüsusilə kəsimin içində. Mən indi adlar çəkmək istəmirəm, məsələn çox bəhbəh deyilən adamlar ki var, məsələn şeirləri dinlənilir, bəhbəh deyilir. Mən özüm bəlkə də fikrim sizin üçün önəmli deyil, mən baxıram məsələn heç cəhətdən məni qan eləmir şəxsən özüm. İstər bizim ilahilərimizin bir qismi, istər bizim yazılan qəzəllərimizin bir qismi. Yəni zahir, ədəb, gözəllik önəmli məsələdir, önəmli məsələdir. Ədəbi cəhətdən bir əsər tələblərə cavab verməlidir. Hansısa bir ədəbi tənqidçinin gözündə bu əsər nədir? Bu prizmadan yanaşmalıyıq. Yoxsa ki, məsələn, hansısa namazı qabarıq şəkildə çatdırırsa, biz buna dini şeir deyirik və bunu rəğbətlə qarşılayırıq. Bu, ciddi problemlərdən biridir. Yəni, yeri var ki, bu barədə, bilmirəm, söz gəlsə, hətta düzdür, mən bu sahənin mütəxəssisi deyiləm, amma bəzi nümunələr gələcəkdə sizə göstərə bilərəm ki, məsələn, klassiklərimizin əsərinə baxın, indiki dövrdə din adına yazılan ədəbiyyata baxın, həqiqətən də biabırçılıqdır, yəni, biabırçılıqdır, müqayisədə götürsək. Ona görə də bu məsələdə tənqidi yönlən yanaşmağımız çox vacib məsələdir. Hücurat surəsi rəftarın gözəlliyindən danışır. Bu surəyə başlamamışdan əvvəl mən bunu çatdırmaq istəyirəm ki, gözəllik çox mühümdür. Rəftarın forması məzmunu qədər bəzən mühümdür. Biz forma heç deyib kənara atırıq, bu səhvdir. Forma özü məzmunla həmahəngdir və məzmunu zənginləşdirir. Ona görə də forma haqqında danışmağın zamanı da gəlib çatıb. Forma məzmuna, bir daha deyirəm, uyğun olmalıdır. Və bu barədə dinimizdə kifayət qədər hədislər, ayələr var. Ədəblə bağlı, salam vermək haqqında, baxın, bölmə var. Biz elə bir önəmsiz bir şeydir, amma sən demə buna önəm veriblər, bilirlər bunun təsiri. Həm mənəviyyata, nə də həm cəmiyyətdə din haqqında formalaşan təsəvvürə təsirinə qədər. Kim böyüyə salam verməlidir, kim böyük əvvəl salam verməlidir, kiçik salam verməlidir, kim əl uzatmalıdır, kim əl uzatmamalıdır və s. və s. və s. Saatlarla bu barədə danışıblar. Yəni, saatlarla deyəndə hədisləri toplasaq belədir. Salam haqqında nə qədər önəm verilir salam? Belə baxsan, nə qədər önəmlidir? Və dərhal da belə yerdə bilirsiniz, mən istəmirəm, biz bilirsiniz, bizim söhbətlərimiz niyə uzanır? Hər bir mövzu haqqında o qədər zihin qarışıqlığı var ki bizdə. Bəzən bir şey deyirsən, ehtiyat edirsən ki, yenə səhv başa düşülər. İndi məsələn, burada bəziləri deyə bilər ki, cəmaat aya uçur, cəmaat belə eləyir, inkişaf eləyir, biz oturub hələ də ədəbdən danışırıq. Mən ədəbdən başqa cəhətdən bugün danışmaq istəyirəm. O klassik anlamda ədəb ərkən qaydalarından danışmıram. Bu ədəb elə inkişafı da simullaşdırır, bu ədəb elə mənəviyyatı da inkişaf elətdirir. Zahiri gözəllik qoyaq bunun adını. Bizim malik olduğumuzu gözəl şəkildə təqdim eləmək kimi də qəbul eləmək olar bu mövzunu. Ədəbləri öyrənib, onları tədbiq eləmək lazımdır. Ədəb Allahla əlaqəyə aiddir, Allahla münasibətdə ədəb, insanın özünə münasibətdə ədəb və başqaları ilə münasibətdə ədəb qaydaları. Dinimiz hətta təklikdə ədəbə riayət eləməyi çox təkid edir. Peyğəmbər yol gedirdi səhabələri ilə. Gördülər bir çobandı, qoyun otarır, uzaqdan gördülər. Peyğəmbər dedi ki, gedək bu çobandan bir şey görək, süddən filandan nə var, bizə versin ki, burada oturaq yemək yiyək, süd içək. Yəni, indi yoldaymış, yəqin azuqələri tükənib filan. Peyğəmbər özü qabaqda getdi, biraz yaxınlaşmamışdan gördü ki, bu çoban səhradadır, tək heç kəs yoxdur. Amma Peyğəmbər bunu biraz nisbətən yaxınlaşanda gördü ki, üzr istəyirəm, çox üzr istəyirəm sizdən, bu çılpaqdır, tamam, səhradadır, təkdir. Peyğəmbər dərhal üzünü çevirdi, qayıtdı və dedi ki, mən bundan heç nə xahiş eləmərəm, ehtiyacımı belə adama demərəm. O tez giyindi, gəldi, çılpaqdır, tamam, bəlkə də mən bilmirəm, indi hansı şəkildə deyilib o zaman, buna bilmirəm, amma hər halda geyimin ədəbinə riayət eləməyib. Bir halda ki, özüdür, heç kəs yox. Gəldi ki, ya Rəsulallah, buyurun, nə sözünüz var, dedi, mənim sənə deyəcək sözüm yox. Yəni, bir adam ki, özünə hörmət eləmir, öz-özünə. Ondan mən ehtiyacımı ona demərəm, bildirmərəm. Yəni, ilk növbədə özünə hörmətdən, tənhalıqda, təklikdə, özüvə qarşı ədəbdən başlanır. Fikir vermişsə, hamama girəndə deyir, məsələn, kim tam üzr istəyirəmdən də bu mövzu ilə bağlı gəlir, deməliyəm, çılpaq girərsiz, Allaha qiyamətə inanan çılpaq şəkildə hamama daxil olmaz. Təklikdə də belə, tək şəkildə, tək olsa da. Yəni, bu ədəb artıq özünün özünə münasibətindən başlanır insanın. Özünün özünə hansı münasibətdə olmasından başlanır.
İnsanın həyat tərzini, mənəviyyatını göstərən əməllərdən, amillərdən biri və başlıcası ədəbdir. Ədəb əxlaqla fərqlənir. Əxlaq içərə aiddir, xislətlərə, xasiyyətlərə, xüsusiyyətlərə aid. Əxlaqın missiyası daha çox budur. Məsələn, əxlaq deyir, qəlbdə həsəd olmasın, qəlbdə təkəbbür olmasın, qəlbdə xəsisliyi olmasın, əxlaqın missiyası bundan ibarət. Əxlaq bunu çatdırır insanlara əsasən. Amma ədəbin mövzusu bu deyil. Ədəb deyir ki, hələ içində nə var, nə yoxdur, qalsın. İçində həsəd var, təkəbbür var, nə var, nə yoxdur, qalsın. İşimiz yoxdur bundan. Gələndə filan kəslə görüşməyə bu şəkildə görüş. Təbəssümlə görüş. Və bu təbəssüm biri var, içərinin bir daha deyirəm, çirkinliyini gizlətmək üçün olsa o pisdir. Amma zahiri təbəssüm, zahiri düzəltmək, batini islah eləmək üçün bir müqəddimədirsə, din buna çox təkid edir. Hələ işin düzəlməyib deyəsən, məsələn, 30 il özü islahla məşğulsan, o vaxtda ədəbsizlik kobud davran kimi yox. Elə sən zahiri başla düzəltməyə. Zahiri başla düzəltməyə ki, batınıvə də təsir göstərsin. Hədislərdə var ki, bir qövmə özü oxşatsın, axırda onlardan olarsan. Fikir verirsən. Məsələn, deyir ki, bax gör, məsələn, İmamlar necə diyanıb Allahın huzurunda? Zahirini təqlid elə. Hansı formanı götür elə, formanı. Onlara oxşa dözü yavaş-yavaş batınlığa sirayət edər. Hər bir qövm kimi özünü oxşatsa, mahiyyətlə onlarla eyniləşər. Hər hansı bir qövmə bənzəməklə, oxşamaqla, zahirini ona uyğunlaşdırmaqla insan daxili, mənəvi və batini baxımından da tədricən ona bənzəməyə başlayır. Ona oxşamağa başlayır. Yəni, ədəbin önəmi mənə elə gəlir ki, bundan bilinə bilər, bundan görünə bilər. Biz amma buna az diqqət edirik. Bizim mövzularımız daha çox əqidədir, bizim mövzularımız daha çox əxlaqdır, irfandır. Fikir verin, bu barədə daha çox danışılır. Namazı düzəltmək istəyirsənsə, hələ mən ibadət mövzusundan başlamaq istəyirəm. Namazın ədəblərindən başla. Necə başlayaq namazımızı düzəltməyə? Namazı vaxtında qılmaq, yəni əvvəl vaxtında. Bu bir davranış ədəbidir, nizam intizamdır. Və məsələn, bir dənə təcrübə eləyin. Namazda gedin, qəşəng paltarlar geyinin, yaxşı bir yer seçin namaz üçün. Namaz qılan zamanda, məsələn, namazdan əvvəl ətir vurun, ətirdən istifadə edin ki, namazdan xoş xatirə qalsın insanda. Namaz insanın ən gözəl halına çevrilsin. Yəni, namazın zahirini düzəldək. Görürsən, məsələn, bir ətir vurur insan üstünə, neçə il keçir, o ətir gələndə burnuna xoş xatirəsi qalır, hansısa bir xoş xatirə. Namazda gözəl ətirlənərsə insan, gözəl zahirini düzəldərsə, yavaş-yavaş namazın mənəviyyatına və ruhuna da təsir göstərə bilər. Tədricən namaz cazibəyə çevrilər insan üçün. Bu nədən başlanmalıdır? Birdən-birə gedək, necə eləyək? Birdən-birə heçsə zahirini düzəldək namazın, şəkilini düzəldək namazın. Ədəb rəftar və həyatın gözəlliyidir. Xeyruma vərrəsəl aba əl-əbna əl-ədəb. Hədisdə var, buyurur ki, ataların, anaların, ataların övladlarına buraxdığı ən xeyirli miras ədəbdir. Təsəvvür eləyin nə qədər. Yəni, demir, mənəviyyatdır, imandır, ədəbdir. Ədəb ver, qalan şeylər düzələcək. İman, mənəviyyat düzələcək. Zahirini sən düzəld, şəkilini düzəld, davranışının qaydalarını riayət eləsin. Onunla necə görüş oğlum, məsələn, belə? Ya qızım, filan, evə daxil olanda belə elə. Belə danış, böyülə belə danış. Bunu təkcə nəsihət, yorucu nəsihət şəklində yox, nümunə göstərməklə bu ədəbi uşaqda formalaşdır. Məsələn, Peyğəmbərin adı gələndə biz salavat deyirik. Salavat zahiri ədəbdir həm də. Deyirlər, məsələn, kim başqa şeylərdə ucadan qışqırmaq vacib deyil. Məsələn, amini bək demək haqda hədis yoxdur. Amma məsələn, salavat zahiri ədəbdir. Kim uca deməsə, bu əlamətdir ki, onun ürəyində nifaq var. Baxırsan ki, zahirdə münafiqin xislətindən nifaq. Baxırsan, zahiri bir əməldir salavat, amma gedir hansı bir batini kökə bağlanır. Hücurat surəsi bu mövzudadır. Surənin əvvəlində itayət ədəbinə dəvət olunur insanlar. Mən bu surədən danışdığım müddətdə siz evə gedəndə bu surəni vərəqləyə bilərsiniz. Əvvəlcədən də biləsiniz ki, nə haqda danışacağım. Oturun elə ərəbcədə, tərcüməsinə də baxa bilərsiniz Hücurat surəsinin. İtayət ədəbinə dəvət edir. İtayətin özünə yox, itayətin özünə yox, formasına dəvət edir. Hansı şəkildə itayət eləməyə? İtayət özü ayrı mövzudur ki, ondan çox danışmışıq. Burada necə? Burada itayəti necə edək? Hansı şəkildə itayət edək? Bu itayətin özü qədər mühümdür. İtayətin özü qədər mühümdür. Allaha və Peyğəmbərə baş üstə deməyin ədəbləri.
bilirsiniz, forma çox mühümdür. Biz məsələn bir dənə ziyafət veririk evimizdə. Hə? Ziyafətdən önəmli ziyafəti hansı şəkildə verməyimizdir və ziyafətin ədəblərinə necə riayət eləməyimiz. Bir var evimizə qonaq çağırmışıq, bir qap çörək verəcəyik. Gələni qarşılamırıq, oturmuşuq, söhbət edirik. O gələn gəlir, keçir, oturur və əslində bu ziyafəti dəyərdən salır. Nə? Ziyafətin ədəblərinə riayət eləməyimiz. Ziyafətin özündən önəmlisi hansı şəkildə o ziyafəti təşkil edirsən, qonağı necə qarşılayırsan, necə ehtiram göstərirsən, hansı etiket qaydalarına riayət edirsən. Bu surənin əvvəlində itayətdən yox, itayəti necə etməkdən danışır. Allaha və Peyğəmbərə itayət. Bunda deyim ki, Quranda bir iki istisnanı çıxsaq, Allaha itayətdən sonra hökmən Peyğəmbərə itayət gəlir. Əti'ullah və Rasul, Əti'ullah və Əti'ur-Rasul. Bir iki istisna. Amma bir çox yerlərdə Peyğəmbərə itayət gəlib, Allaha itayət gəlməyib. Onda sirri var, keçmişdə də yadındadır ki, danışmışıq. Nəsə, onun üzərində dayanmıram. Birinci ayəsini oxuyuram. Ya eyyuhəlləzina amənu. La tuqaddimu beyne yedeyillah ve rasulih vettequllah innallaha semi'un alim. Ey iman getirenler, yani ey müminler, Allah ve Peygamberi qabağlamayın. Allah'tan ve Peygamberden qabağa keçməyin. Allah'tan çekinin, Allah eşidən ve biləndir. Bəzi təfsirçilər deyir, burada mənası budur ki, Allah, mesela Peygamber yol gedir, ondan qabağa keçmə. Çörək yiyəndə ondan qabağa əl uzatma. O danışmamış, sən danışma. Amma Əllamə Təbətabai deyir ki, bu təfsirçilər sadə şeyə fikir verməyiblər ki, burada Allah və Peyğəmbərdən söhbət gedir. Allah ki, yol getmir onu qabaqlamayasan. Allah çörək yemir ki, süfrəyə əli ondan qabaq uzatmayasan. Deməli, daha dərin mənada, yəni əmrə itayətdə onları qabaqlamayın. Yəni, o hökm verməmiş Allah və Peyğəmbər. Özündən hökm vermə, nəzər vermə. Və yaxud da Allahın və Peyğəmbərin hökmü zahirən sənin nəzər və zidd olsa, belə deyim, çox deyinmə, deyinmə. Nəzəri təhlil eləsən, görərsən ki, Allahın hökmünə sən uyğunlaşmalısan. O sənin zövqü uyğunlaşmamalıdır. Allahın hökmünə sənin zövqün uyğun olmayanda tez Allahın hökmünə belə deyim, nırsınırs eləmə, etiraz eləmə, ədəbsizlik eləmə. Deyirən ki, yəqin mənim görüşümdə nəsə problem var. Mənim baxışımda nəsə problem var. Nəzər və zidd də olsa, dilimiz diri ağılla qəbul elə. Amma bəzən bizim ağlımız qavraya bilmir. Biz gərək oturaq, əvvəl deyək baş üstə, Allah sözüdür, baş üstə, sonra təhlil eləyə görə niyə? Tədricən görərsən ki, insan ağlı ilə də Allahın hökmünü qəbul edir. Bu haçan nazil oldu, Xeybərə hərəkət edirdilər müsəlmanlar. Peyğəmbər Mədinədə bir nəfər qoydu ki, bu qalsın Mədinəni qorusun. Bir nəfər hey təkrar elədi ki, kəş obırçın qoyardın. Kəş israrla yapışıb ki, məsələn, bunu yox, umrunu təyin edilərin. Allah ayə nazil elədi ki, Allahın və Peyğəmbərin hökmündən, sözündən önə keçməyin, ədəb ərkan göstərin. Bu təvazökarlıq əlamətidir. Bu mühüm bir əlamətdir. Sənin Allah hökmü qabağında etiraz eləməməyin, onu ondan önə keçməməyin, ədəblə onu qəbul eləməyin təvazökarlıq xüsusiyyəti yaradır səndə. Təfəkkür deyiləyək, baş üstə deyək və sonra öyrənək ki, niyə görə? Adi məsələn, bir tələbə diplom işi yazır, hər şeydə biz qaydalara riayət edirik, mən bu dinət növbə çatanda niyə belə olur? Gedirsən, diplom rəhbəri olursan, istədiyin bir şey haqqında yazmırsan. Məsələn deyirəm, o sənə müəyyən edir ki, hansı mövzu önəmlidir seçim eləməkdə, sən sırf öz başına eləmirsən bunu. Hansı faydalıdır, hansı səndən qabaq işlənməyib bu mövzu. Onun təyin elədiyi qəlib çərçivəsində sən düşünürsən. Adi diplom işində ya elmi hansısa bir işdə, mənbələr göstərməlidir, istinadlar. Ki, sənin fikirlərin çox yaxşı, amma kimə istinad eləmsən, nə oxumusan, hansı fikirdən qaynaqlanmısan, bilmirəm, növbə niyə Allahın sözünə çatanda hamı nəzər sahibi olur. Adi elmi mühitdə də fikrivi həm əqli dəlillə yanaşı bir mənbə ilə, elmi bir fikirlə əsaslandırmalısan. Amma dinə gəlib çatanda hamı əstağfurullah, əstağfurullah, Allahdan ağıllı olur. Hamı gəlir, iki gün bir gecə indi neçə dənə siyasətçilər maşallah təfsir eləməyə qoşulub, Quran təfsir eləyir. Ərəb dili bilmədən, maraqlıdır. Bunun analığı yoxdur. Ərəb dili bilmədən adam Quran təfsir eləyir. Təfsir yazır, deyir, filan şey belə Quranda gəlməyib, filan şey filan olmayıb. Yəni, çox qəribə bir məsələdir ki, yəni, din belə olub ki, daha məsələn, yoldan keçən Allahın nəzərini deyir, yox, məncə bu düz şey deyil, bu qaldı keçmişə aiddir filan. Yenə deyirəm, bu təfsir də olar, izah da olar, qaydası, qanunu çərçivəsində.
Hər bir elmin bir qaydası, qanunu var. Bura gəlib çatanda hamı sahib nəzər olmalıdır. Amma başqa sahələrdə yox. Gərək insan bir istinad eləsin bir mənbəyə, bir şeyə istinad eləsin. Sonra baxırsan, görürsən o qaydaları öyrənəndə görürsən ki, yox. Allahın sözünə itayətdə gərək əvvəl Quran özü buyurur ki, önə keçməyin, səmimi qəlbdən zahirinizi də təslim elətdirin və ondan sonra da düşünün. Düşünsöz de kifayet kadar materyal var o barada düşünmek için. La tuqaddimu beyne yedeyillah ve rasulü. Allah ve peygamberden öne geçmeyin. Bir iş görende görün hele Allah ne deyir. Allah'ın sözü nedir? Allah'ın sözünü bilin ve onu kabul edin. Allah'ın sözünü bilmeden özünüz nezer demeyin. Hansı formada itaat? Mən sizə bunu keçmişdə bu misalı demişəm. Biz uşağımıza bir söz deyirik. Deyirik, get mənə çay gətir məsələn. Ha? Biri get mənə çay gətir. O çayı gedib gətirir. Çayın gətirməsindən vacib onu necə gətirməsidir bizim üçün elə. Bir vaxt qoymuşdan oturmağa. Ya heç bunu deməyən, heç nə deməyən. Elə şəkildə dura yerindən ki, ürəyində deyəsən lazımdır. Ürəyində yox elə deyəsən otur istəmirəm lazımdır. Allaha itayətdə də itayətin özündən mühüm hansı qiyafə ilə, hansı şəkildə Allaha itayət edirsən. Baxırsan məsələn üzündən bilinir əlaməti. Bir vaxt namaz vaxtı durursan şad Xürrəm, deyənirsən Allahın qamanda bir dəfə durursan belə-beləməz. Bu ədəb budur. İndi içində bu, belə deyim, şad hal yoxdursa zahirindən başla. Zahirən özü elə ki, ədəbli şəkildə deyənəsən. Biz adi insanı münasibətdə dosta zəng eləyə, məsələn, deyə mən filan işimi gör, məsələn, biraz ah çəksin filan, ürəyimizdə deyərik ki, lazım deyirsən Allah. Çox sağ ol. Bir də var, deyə, baş üstə, nə qulluğun olsa hazıram, baş üstə, əlimdən gələni, hələ eləsə də, eləməsə də, Yalandan yox, yəni doğrudan da ürək yandırsa və zahirən də səninlə belə davransa sənin xoşuna gəlir. Allah da itayəti belə tələb edir bizdən. Mahiyyət bu deyil ki, təkcə itayət eləyəsən. Mühüm olan budur ki, necə itayət eləyəsən, hansı şəkildə itayət eləyəsən. Və dini yolun başlanğıcı budur. Hökmə gözəl itayət eləmək həyatı və hökmü itayətin özünü gözəlləşdirir. Və tarixdə də var, mən sözümü bitirirəm, sözümü Çox az qaldı. Peyğəmbərə qarşı bu məsələdə çox ədəbsizlik elədilər. Bu məsələdə çox boşluq var idi müsəlmanların içində. Siz fikirləşməyin ki, mən yenə də ibadət ədəbindən danışırım. Surədə belə gəlib deyə, gələcək söhbətlərimizdə çox şirin və məzmunlu ayələr, təfsirlər, şərhlər var ki, o ayələri izah edəcək, görəcəksiniz ki, bu surə bütün həyatın ədəbləri haqqındadır. Yəni, burada maraqlı nöqtələr çoxdur. İnşallah əmin edirəm sizi ki, bu maraqlı mövzu olacaq sizin üçün. Yəni, həmişə kimi fikriniz ancaq getməsin. Yəni, din başladı itayət ədəbindən. Birinci olaraq bu həyatın mehvəridir deyə Allah və Peyğəmbərə itayətdən başlayır. Və bu sahədə gəlirdilər, açıq deyirdilər Peyğəmbərə. Bilirsiniz necə deyirdilər? Deyirdilər ki, əgər, bax deyirdiyin söz, Allahın sözü isə sözümüz yoxdur. Öz sözündürsə bizim iradımız var. Peyğəmbər bilirsiniz nə qədər əziyyət çəkirdi bu şeydən. Hərçənd ki, Quran buyurur ki, Mə yəntiqu anil həva, in huvə illa vəhyun yuha. O özündən heç nə demir. Onun sözü ilə Allah sözü statusundadır. Allahın sözüdür. Gəlir deyirlər ki, yox, sən deyirsənsə, heç, Allah desə. Bu bilirsiniz nə təhlükəli rəzil xislətdir. Hədisi sual altına aparırlar indi. Quranla bacarmır, hədisi sual altına aparır. Mən 250 razıyam. Bizim hədislərimiz təsih olunmalıdır. Yəni, səhih hədislər qondarma hədislərdən ayrılmalıdır. Bu ciddi bir işdir, görülməlidir. Bu öz yerində. Amma məsələ bundadır ki, bəzi insanlarda psixoloji xəstəliyi var Peyğəmbər hədisi müqabilində. Quranda buna işarə eləyir. Əgər söhbət təkcə Allahdan gedirdisə, deyərdilər Allaha itaət edin. Ma yəntiqu anil həva, o özündən heç nə demir. İn huvə illa vəhyun yuha, onun nə deyirsə o Allahın sözüdür, vəh deyir. Onun sözü vəhdir. Amma nə qədər ədəbsiz deyirlər Peyğəmbərə. Nə qədər ədəbsizdir. Gəlib deyirlər ona görə Peyğəmbər deyir ki, mənim qədər heç kəs əziyyət çəkmədi. Heç bir insan və heç bir Peyğəmbər mənim qədər əziyyət çəkmədi. Bunun bir irfani təfsiri var, bir də elə sadə. O əzəmətdə Peyğəmbərlə davrana bilmirdilər, düzgün özlərini apara bilmirdilər. Ya əməl eləmirdilər sözünə, ya da naz giley güzarla, deyinməklə Peyğəmbərin sözünə əməl edirdilər. Abdullah ibn Ubey münafiq idi. Onun barəsində ayələr nazil olub Quranda. Bu xəstələnib, Peyğəmbər oğlu gəlir ki, ya Rasulallah, atam xəstədir, xahiş edirəm, gəlin atamı ziyarət edin. Peyğəmbər durub gedir, biri də var idi da, bir nəfər var idi Peyğəmbərin ətrafında. Belə məqamlarda həmişə etiraz edir. Gəlir dərhal, elə bil ki, Peyğəmbəri güdür. Hara gedirsən, münafiqin başının üstündə Peyğəmbər deyir,
oğlu dəvət edib, gedib baş çəkib onun. Gəlir dayanır başın üstündə, bu münafiqdir, aydın münafiqdir, açıq-aşkar. Bu can verir, oğlu deyir ki, ya Rasulallah, atam üçün istiğfar eləyir, bağışlanmaq istəyir. Peyğəmbər əlini duaya qaldırır, onun üçün istiğfar eləyir. Bu lap coşur, deyir ki, Allah Quranda deməyir, Quranda ayə var ki, sən onun üçün münafiqlər üçün istiğfar etsən də etməsən də Allah qəbul eləməz. Deyirsən Allahın əmrinə qarşı çıxırsan, peyğəmbər buyurur ki, Allah mənə deməyib, istiğfar eləmə. Deyir eləsən, eləməsən. Mən o da özü bilər qəbul eləyər, eləməz. Mən onsuz da əməl eləyəndə gündəlik bilirəm o qəbul eləyəcək. Lap qəbul elədi, eləmədi. Oğlu mənə müraciət edib, mənim kərəmim, yəni mən bunu izah edirəm. Mən kəramətli adamam, yox deyə bilmirəm. Bağışlanmaq istəyirəm. İş Allahın işidir. Qəbul eləmir, eləməz. Hər xırda məsələdə, hər böyük bir məsələdə, əvvəl Peyğəmbərin ədəbinə baxın, münafiqlə davranışına baxın. Bundan da sonra səhabənin münasibətinə baxın ki, gəlir çobut şəkildə Peyğəmbərə ağıl qoyur. Quran deyirsən, Peyğəmbəri qabaqlamağa çalışma, gülünc vəziyyətə qalarsan sən. Bu, bəşəriyyətin nümunəsidir də, necə deyim, bundan üstün bir etalon yoxdur insanlıq. Mən demirəm, sualın doğa bilər, amma iki dəqiqəyə qəzavət eləmə. Bu, mənim ağlıma batmır. Bunu xoşlamır Allah. Ağlıma batmır, əvvəl ağlıma bax ki, gör, niyə sənin ağlıma batmır? Və görərsən ki, zaman keçdiyicə ağlıma batar. Özüm olub, bax, mənim həyatımda olub, dini hökmü. Məsələn, 30 yaşımda başa düşməmişəmsə, 40 yaşımda görmüşəm ki, indi başa düşdüm ki, bu nəymiş, məsələn. Həyat, təcrübə, sənin 2 günlük ağlın ola bilər ki, bəzi şeyləri anlamasın. Yox, bir şey ağla aşkar ziddirsə, dindir onun üstündən xətçək, bir mənalı xətçək. O Peyğəmbər o sözü deyə bilməz, yəni o mənada xətçək. Amma yox, yəqin bildim Peyğəmbər sözüdür, amma sənin ağlığa hələ batmırsa, Quran buyurur ki, o saat öz nəzəri deyib Peyğəmbərə qarşı ədəbsizlik eləmə, Peyğəmbərə qarşı əxlaqsızlıq eləmə. Hüdeybiyyə sülhünü gedin oxuyun. Xahiş edirəm, İslam tarixində Hüdeybiyyə sülhü var, müşriklərlə Peyğəmbər arasında bağlanıb. Görün nə qədər ədəbsizlik elədilər Peyğəmbərə. Görün necə davrandılar. Gəlirdi, sən Allahın Peyğəmbəri deyilsən, sən deməmişdin biz həcdə olacaq, sən deməmişdin filan, sən sülhə gedirsən, təslim oldun, nə bilmən, zəlil oldu, filan oldu, filan oldu. Peyğəmbərin ürəyini qana döndərirlər. Nə var, nə var, sülh müqaviləsi imzalayıb. Sülhə gedib müşriklərlə. Gör, nə məsələdir ki, Allah deyir, gedin beyyət üzü təzəliyin təzlən. Yəni, təxminən belə çıxır ki, İslamdan çıxdırsınız. Deyinə, deyinə. Axırda da güclə bir neçəsini razı salırlar ki, hə, yaxşı da, dayı, Peyğəmbəri bağışladıq, məsələn. Bu məntiqlə yanaşırlar. İndi də bu tərs təfəkkür var. Sözü deyən kimi deyir, Quranda yoxdur. Bu nə düşüncədir bilmirəm. Həsbuna kitab Allah düşüncəsidir bu. İslamın əvvəlində, o ki, deyək ki, kağız qələm gətirin, yazın, sizə bir yazı qoyum, dedi ki, Peyğəmbər xəstədir, sayıqlayır, Quran bizə bəsdir. Peyğəmbər də dedi ki, o qədər narahat oldu ki, dedi, durun, çıxın mənim yanımdan, tərk eləyin, gedin buranı. O tərz təfəkkürdür, Quran buyurur ki, Allaha və Rəsuluna itayət eləyin, onları qabaqlamayın. Amma bəzi sahabələr vardı, danışıq ədəbinə, gəlirdilər, oturdular, atam anam sənə fəda olsun, ya Rəsulallah. Bunlar hamısı ədəb qaydalarıdır, davranış ədəbidir. Sözümü bitirirəm. Bir dənə xatirə yadıma düşdü Şəhid Mütəhərdən. Şəhid Mütəhəri özü danışır bunu kitablarında, öz dilindən nəql olunur. Deyir ki, getdim ustadımın yanına, ustadım bilməm kimdir, yazmır adını. Getdim ustadımın yanına, gördüm, biraz belə həmişəki kimi davranmır mənlə. Belə də belə soyuq deyilə bilməyinlə. Deyir, mənim aralı gəldi, görəsən, neynəmişəm? Dedim, nəsə, mənlə davranışınızda soyuqluq hiss elədim. Nədir? Dedi ki, mənə baxdı, dedi ki, yaxşı işitici adam hər gün Quran oxuması, axşamlar yatmamışdan qabaq, yaxşı əməldir. Amma yaxşı deyil, adam söykənsin, əlinin üstünə Quran oxusun. Deyir, yadıma düşdü, dünən axşam yorğun idim. Dedim, qoy söykənim oxuyayım, bu da mənim yanında yox idi. Özü danışıram, görən kimi bunu mənə dedi ki, yaxşı deyil. Görün, məsələn, ədəb nə qədər önəmlidir. Quran oxumaqdan önəmli, onu necə oturub oxuyacaqsan. İndi bizim kimlərə hələ söykənib oxusaq böyük şeydir biz. Biz hələ Quran oxuyaq, söykənsək də bizə bağışlayarlar. Yox, hələ söykənək oxuyaq biz. Amma bir yerə gəlir çatır insan ki, o boyda özü də bir əzəmətli şəxsiyyətdir, böyük elmi şəxsiyyətdir. Ustad da gəlir onu irad tutur ki, o özü də davranışına təsir qoyur. Soyuq davranır ki, sən Allahla ibadətin ədəbinə, formasına riayət eləmədir. Görün, forma nə qədər mühümdir. Forma insanın mənəviyyatına da təsir göstərir. Yəni, bu barədə inşallah əvvəlcədən deyim, Hücurat surəsinin təfsirini deyəcəyik və Hücurat surəsinin təfsiri zahiri davranış rəftardır və mən inanıram ki, bu surənin təfsirini bitirəndə siz anlayacaqsınız. Axsaqqallar
oxuyanlar, alimlər bilir, gənclərə müraciət edib. Deyirəm ki, anlayacaqsınız ki, ədəb nə qədər mühüm və müasir mövzudur, müasir. Yəni, həm mühüm, həm də müasir mövzudur. İnşallah ədəb barədə danışdıqca bu mövzu sizlərə də aydın, aşkar olacaq.